Rusiya dövləti ilə bağlı qəbul imtahanına düşmüş 5 əsas məqama baxacağıq. Təhkimçiliyin rəsmiləşdirilməsi 1649-cu il, Rusiya-İsveç müharibəsi 1700-1721-ci ildə baş vermişdi. Bu müharibənin nəticəsində Rusiya qalib gəlmişdi və Niştat müqaviləsi imzalanır. Niştat müqaviləsi ilə Rusiya dövləti Baltik dənizinə çıxış əldə edir. Bu müharibə 1-ci Pyotrun dövründə baş verir. Bu müharibə dövründə dönüş yaradan döyüşlərdən biri də 1709-cu ildə baş verən Poltava döyüşüdür. Digər, Prut sülhü 1711-ci ildə Rusiya və Osmanlı dövləti arasında imzalanmışdır. 1768-1774-cü illərdə Rusiya ilə Osmanlı dövləti arasında müharibə baş vermişdi. Müharibənin nəticəsində Rusiya dövləti qalib gəlmişdi. Müharibə 2-ci Yekaterinan dövründə baş verir və ilk dəfə Rusiya Qara dənizə çıxış əldə edir. Növbəti döyüş isə 1787-1791-ci illərdə baş vermişdi. Rusiya ilə Osmanlı dövləti arasında baş verən bu döyüşdə Rusiya dövləti yenidən qalib gəlir və Qara dənizdə qəti şəkildə möhkəmlənir. Və 1791-ci ildə Yassı müqaviləsi imzalanır. Bu müqavilə də 2-ci Yekaterinanın dövrünə təsadüf edəcəkdir.